Zəfər həqiqətən də uşaqlar dediyi kimi çox yaxşı insan idi, yaxşı oğlan idi. O mənlə başqalarına baxanda çox yaxın idi. Biz bir yerdə çox olmuşduq, bir yerdə yatmışdıq, bir yerdə yemişdik. Bir yerdə içmişdik. Nə var nə yox, ha? Hə, nəysə. Yəni, nə deyim? Yaxşı oğlanların həmişə yeri var, hər yerdə yeri var. Onun böyük arzusu var idi, Kərbəlada olmaq. Amma qismət olmadı. İnşallah Kərbəlanı o dünyada ziyarət edəyər. Görəydə inşallah. Allah o dünyasını versin. Sağ olun. Yaxşı olmaq idi, tez köçdü getdi dünyadan. Nə deyə bilərəm, yaxşı olmaq idi. Allah dünyası versin. Görəcəksən, məsələ keçən döyüdüm. İnşallah o dünyada görüşəcəklər. Başda sağ ol.